Tovuz rayonunun Dondar Quşçu kənd sakini 2009-cu il təvəllüdlü Nərmin Quliyevanın öldürülməsində ittiham olunan İlkin Süleymanova görə kənd qadınları bir araya gəlib. Əksəriyyəti şəhid anası olan qadınlar deyir ki, İlkin Süleymanov günahsızdır. O heç vaxt nə Nərmin Quliyevanı qaçırıb, nə də onu öldürüb. Şəhid valideynləri ölkə başçısından İlkin Süleymanovun azadlığa buraxılmasını xahiş edirlər. Həmçinin onlar İlkin Süleymanovun qatil olmadığını deyərək, qatilin tapılıb cəzalandırılmasını da istəyirlər. 2020-ci ilin yanvarın 6-sında həbs edilən İlkin Süleymanovun isə istintaqı yekunlaşıb cinayət üzrə məhkəmə prosesinin başladılması gecikdirilir. İş üzrə baş prokurorluq isə sözü gedən cinayət işini araşdıran jurnalistlərə dəfələrlə xəbərdarlıq edib. Yusubova Samaliyə Məhəmməd qızı. Yusubova Cəmaləddin Süleymanovun anasıyam. Aha. Sizin kənddə bir hadisə baş verdi. Uşaq itdi və sonradan İlkin Süleymanov həbs olundu. Oldu. Bu baş verənlərə münasibətiniz necədir sizin? Mənim münasibətim odur ki, qadan alayım. Əsil qatil tapılsın. Günahsız yerə o cavan oğlanı orada nahaq yatırdırlar. Mən özü qazı bilirəm ki, o qatil deyil. Ona görə ki, o körpə vaxtından o uşağı mən tanıyıram. Mən 66-cı ildən bu kətdəyəm. O nəsildə, nə qocalarında, nə cavanlarında bir iş, şey olmuyor da, bir günahkar iş tutulmuyor. İndi mən əsil qatilin tapılmağını istəyirəm. Düzdür, hər ikisi bizim kəndin evladıdır. Bizim evladımızdır. Qız da bizim evladımızdır, İlkin də bizim evladımızdır, qadın alim. Biz indi onu istəyirik ki, əsil qatil tapılsın, öz yerini alsın. Günahsız yerə o oğlanı orada yatırtmasınlar. Ya, hesab edirsiniz ki, İlkin günahsızdır. Günahsızdır. Mən 100% onu bilirəm ki, İlkin günahsızdır. Onun günahı yoxdur. Ona görə ki, o hərdən bir gedirdi. Yolla gedəndə başını qaldırıb bir insanın üzünə də baxmırdı. O elə şeyə gedəsi oğlan da deyildi. Onun atası xah müəllimidir. Bizim uşaqlarımızın hamısına o dərs deyib. Ondan da keçdim, nəvələrimə də o dərs deyib. Onlarda elə bir şey ola bilməz. Əsil qatilin tapılmağını istəyirik. Öz cəzasını alsın. Quruyev Şövkət, Sərkər Quruyev Sərkər, Həsənoğlu. Sizə belə bir hadisə baş verin, nə düşündünüz, yəni nə hiss elədiniz ki, məsələn, kənddə belə bir hadisə baş verib? Biz elə şeyi bu ailədə düşünmədik. Bu müəllim, müəllimlər müəllimidir. Burada hamı bunları, bu ailəyi tanıyır. Bu ailədən elə şey çıxa bilməz. Bu müəllim elə bil ki, bir pinhan adamla da danışanda elə bil ki, dili var ağzı yox. Elə adama elə cavab verir. Bir sərt sözü yox. Oğlu da onun kimi. Biz də istəyirik ki, qatil tapılsın. Allahın köməyi ilə tapılsın. Allah kömək eləsin. Yazıqdır. O cavan uşaq o boyda. Bizim də şəhidlərimiz var. Biz də gözü yaşlıyıq. Onun anası da bizi kimi gözü yaşlıdır. Amandır, yazıqdır. Onu nahaq yerdən qalmasın orada, yatmasın orada. Biz onu istəyirik, ay qadan alayım. Ailə nə deyim sən? Bax, sizə belə bir hadisə baş verdi və kənd demək olar ki, bir blokada alınmışdı. Sizin kənd, Dondar Quşçu. Həmin proses baş verəndə İlkin həbs olunanda kənddə vəziyyət necə idi? Vəziyyət hamı dedi ki, İlkin elə şey edə bilməz. İlkin bir avrı, xəyalı uşaqdır. İlkindən, o ailədən elə şey çıxa bilməz. Kənd bir-birinə dəydi qadana. Bu nə? Hamı bir-birinə dəydi ki, bu nə danışıqdır? Bu nə sözdür? Elə şey ola bilməz ki, o ailədə elə şey baş verək. Biz elə, millət elə axır-axır axınadır ki, elə şey ola bilməz ki, İrvahan müəllimin həyatında, uşağında elə bir şey ola. Biz elə anladıq. Nə bilim, ay sənə qurmam. Allah agah eləsin, qətil tapılsın. Əliyeva Səxavət, Sadıq qızı, Quliyev, Ruslan, Şəhzəddin oğlunun anası. Proses baş verir. Əvvəlcə olmuşdum yəni belə bir hadisə ki, kənddən kimsə oğurlansın. Ümumiyyətlə, kəndinizə oğurlu hadisələr hansı yerdə idi? Yox, yox. Bizim kənddə elə bir hadisə baş verməyib heç zaman. Biz də onu heç bu ziyalı ailəyə layiq bilmədik.
İlkin de o yolun yolcusu oğuldu, özü bir ziyalı oğlandı. Ali təhsilli oxumuş, şuuru bir insandı. O işi həyatı boyu tuta bilməz. Biz heç vaxt ona, hər yerdə də mən demişəm onu. Kim nə deyir, nə, heç kəsdən də qorxmuram, heç kəsdən də çəkinəyim yoxdur. Harada sözüm gələn yerdə də demişəm. Onunla şikayətə gedəndə də demişəm. Polis idarəsinin qabağında. Qız mənlə az qaldı dalaşa dedim, gitsən, cinayətkəri tap, sən get uşağının uğrusunu tap. Sən ilkini yalandan ləkələmə. İlkini yalan yerə ləkələyiblər. O ləkələnəsi oğlan döyük. O qızdan gəlinən hayalı oğlandı. Düz, Allah haqqı düz. Bu ailəyə ləkə yaxırlar. Yalan yerə olmazın işini başlarına gətirirlər. Yalan yerə. Hamısı yalan yerə. Bir şəhid anası kimi. Bir kəndin vətəndaşı kimi. Mən istəyirəm ilkinin azad olmağını. O türmədən çıxsın. Qatili tapılsın. Qatil tapılsın. İlkin də azad olunsun. İlkin günahsız yerə yatır o türmədə. Kəyər Muba Münayə ilkini deyirəm ki, yalandan böyükdən atıblar. İlkinə. İlkin Allahın adamıydı. İlkinə heç kim heç nə deyə bilməzdi. Başını yerdən qaldırıb alama da baxmıyordu. Heç nə deyə bilmədim. Əliyeva Şəfiqə, oğlum şəhid Habil Ziyatoğlu. Səlam. Mən bir ana kimi, deyə bilərəm ki, İbrahim müəllimin qapısında elə bir şey ola bilməz. İbrahim müəllimin o oğlu mənim uşaqlarımla oxuyub. Sinif yoldaşı olub. İbrahim müəllim uşağıma dərs deyib. Ondan sonra uşağımla sinif yol yoldaşı olub. Hərrənib, fırlanıb, gəlib, gedib, öyməlib. Çörəyimi kəsib, uşağımla oynayıb. İbrahim müəllimin uşağı elə şey eləyə bilməz. İbrahim müəllimin uşağı qatil ola bilməz. Geçsinlər, qatillərini tapsınlar, xalqın uşağını buraxsınlar, gəlsin ailəsinin içinə çıxsın. Vallahi elə şey ola bilməz, oğul. İbrahim müəllim el atasıdır, küfürü barışdırandır, el müəllimidir, axsaqqaldır. Onun oğlu niyə geçsin, nahaq yerə yatsın orada? Qatil kimdir, qatilini tapsın, aparsın, oraya salsın, xalqın uşağını oradan çıxarsın. Xaba, kəndizə belə bir hadisə baş verəndə gidib az yaşlı Nərmin yaxınları ilə də, qohumları ilə də və yaxud ekin qohumları ilə də birləşdinizmi? Dediniz mi ki, gəlin birləşə bu qatili tapaq və yaxud bu adam günahsızdır? Qatili deyən, tapaq deyəndə qatili yalandan apardılar, İbrahim müəllimin oğlunu oraya saldılar. Hamı, hər şeyi qatili onun üstə boynuna qoydular. O qatil ola bilməz. Qatil kimsə elə hərrənir, o da gedib nahaqsız yerə onun yerinə o yatır. 15 ay yatır. Heç də. Allah. İbrahim müəllimin həyatından heç vaxt elə şey olmaz. Oğurruq, doğurruq, asım, kəsim. İbrahim müəllim axsaqqal kənd o kişisidir. Əliyev Zahid Oruç qızı. Oğlum Əliyev Əmrah Fətoğlu. 23 yaşında şəhid olur. Mən heç nədən prezidentimizə deyirəm, bizə müraciət edirəm, bir ana kimi. Heç nə demirəm mən. Deyirəm, bizə ikin azadlığa buraxasın, heç nə demirəm, sizdən ilcam odur. Mən bir ana kimi, bir şəhid anası kimi müraciət edirəm, heç nə deyə bilmərəm, mənim sözümü qutaran yeridir, heç nə deyə bilmərəm. Toba, mən 29-udur, bu doldan quşuda gəlin gəlmişəm, mənim özümün uşaqlarım olub, 6 dənə nəvəm olub. Bir dəfə bunlardan xərər gəlməyim mənim, İlhamə müəllimə var burada qızı, onun yanına məşğəliyə gəlir, 60 ilin müəllimidir bu müəllim. Bir dəfə bunlardan bir nöqsan eşitməmişəm. Özüm də qohumam. Mən bir öylü kimi olmuşuq. Biz də biz, mənim yoldaşım 15 dənə şey adam aparıb, hüzür yerinə aparıb. İlkin də orada olub. İlkin, ilkinə sual verir, hard oturmuşdu. Mənim yoldaşıma sual verir, hard oturmuşdu. Dedi, o bir dənə, kirmikdə durub, kirmikdə də gəlib o. Ölü yerinə, gənci ölü yerinə gəlib. 3-15 dəqiqə işləmiz də küçənin ayağında düşürdü onu. Onun yalanan böyüklənlərdir, şəhərlərdir, hamısı iftiralardır. Mən onların neçə edir tanıyıram, sonra heç onların alın içərəm də, önümdə Quran kitabı da var. Gətirib alın içərəm ki, ilkinin yerinə mən şəxsən, bax, 100% inanaram. Əlinin Quran kitabı var, gətirib oradan qoyaram ki, onun heç bir şey, əl yoxdur onda. Yalan yeri yatır o, 15 ayda yalan yatır orada. Mən prezidentimizə, Mehriban xanıma da müraciət edirəm, bir ana kimi
O ilkini bıraksınlar. Heç o bir günahsız yere yatırır. 15 ayda. Bunlar da benim paralarda ölürler. Mənki belə ölür. Onunki da belə ölür. Mən heç nə deyə bilmirəm. Sizə müraciət edirəm. Bir ana kimi. Çətin dərddir. Mən ölüsünə yanıram. O dirisinə yanır orada. Yalandan gəlirlər. Küçüyə gəlirlər. Bir dəfə yayda gəldim gördüm. Midva xalam döydülər, öldürdülər. Yürüdüm, gəldim, gördüm, ağzına su döydüm. Dedi ki, sənə də incə, sənə başına da vuracağım ha ağacı. Bir yekə şırank gətirib əlində. Kim idi o? Minayə xanım. Nənəsi. Nənəsi. Nərminin nənəsi. Qızışdırır yalandan. Gəldi, qorxdum özüm də. Arvadı güclə cəmaata yalvardım, ağladım, öllədim. Dedim, ay cəmaat buna kömək eləyin. Yalandan uşaqları, uşaq qorxuya heç küçüyə çıxa bilmir uşağın. 6 dənə nərvan var, o eşə çıxa bilmir. Gəlir oradan çığıra-çığıra gedir, küçədə belə gedir, ilə gedir. Nədir bu? Bircə dəfə görünür ki, şəhidin qatilini tapılsın, uşağının qatili tapılsın. Küçədə gəlir, ayda bir dəfə üsyan törədir. Niyə törətməli? Mənim ailəm var, mənim uşağım var, yatmağa qoymurlar da. Mən qonşuyam burada, onlardan da qonşuyam onlardan da. Öz gəsinə qatillərini tapsınlar. Bizi yeşi yoxdur. Bizi narahat edilir, gündəlik gəlib bizi narahat edilir. Qoymurlar bizi də yatmağa. Yazığı da öldürürlər bir yanan. Bir ana kimi sizə müraciət edirəm. Heç nə demirəm mən. İlkin azadlığa bıraxılsın. 15 ayda nahaq yerdə yatır. Mən İbrahimova qayıtan bu evin yaxın qohumuyam da ana. Qaynatalarımız qohumdur İbrahim müəllimdən. Mənim qaynatam qohumdur. Yaxın qohumdur. Mənim də qaynım şəhid olub. Əliyev Cümşüd Qəfər olub. İndi o qaynanım, qaynatam ölüb, mənim yurtda qalab. Valla biz heç vaxt inanmıyırıq ki, bu hadisə bunların önündə başa gələ. Heç kim inanmıyır. Nəlim, heç kimin inanmağa gəlmir ki, ilkin bu hadisə, ilkin yolla keçir, bir kəlmə başını qaldırıb, adama bir kəlmə söz demir. Artıq əksik söz demir, başını qaldırıb, heç kimin üzünə baxmır. Kirmizcə işin dalından gedib, işin dalından gəlib. Heç ki, bu hadisə baş verəndə hamı təşkilə düşdü ki, belə hadisə ola bilməz. Kəndinizdə əvvəl olmuşdu belə? Valla kətdə mən də 34 ildə, 35 ildə bu kətdə gəlinəm. Mən bu hadisəyi eşitməmişəm, görməmişəm. Valla Nərmin də bir uşaq idi, yolla keçib gedib gəlirdi. İndi gələrdi, onun axtarı qatilini dəqiq tapmıyır. Bu yazıq günahsız aparır, orada dama salırlar. Məsələn, əvvəl ilkinə belə bir xüsusiyyətlər, xasiyyətlər görmüşdür? Yox, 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 valla. Mən 34 ildə bu kətdə gəlinəm. Mən gələndə ilkin balaca uşaq idi. Mən bu hadisi heç vaxt eşitməmişəm, görməmişəm. Sakit yolla gedərdi, gələrdi, işini tutardı. Bir kəlmə, qıza gəlmə, artıq əsik söhbətini heç kim görməyir. Burada oturanlar nə? Bütün kət cəmahatı. Allah qapısını açsın. Prezidentimiz də işdi, sözümüzü eşidirsə, bu qatilin, əsiz qatili tapsın. Bunun da atanası yazıqdır. Aqsaqqal 80 yaşında dədəsi dişisi var. Deyirəm, yazıqdır onlarda. Həsənova Nibar, Əli qızı. Anam Məmmədova Ofeliya Məhəmməd qızı. Şəhid evladıyam. Mən üzümü cənab prezidentimiz İlham Əliyevə, birinci xanımımız, vitse prezidentimiz Mehriban xanıma üzümü tutub müraciət edirəm. Sizdən çox xahiş edirəm. Burada oturan şəhid anaları adından, şəhid balasının adından, balaların adından sizdən çox xahiş edirəm. Bu qatilin üstünü açılmağında kömək eləyəsiz. Günahsız 15 aydır günahsız ilkin qardaşımız həbsdədir. Nərmin bacımızın qanı yerdə qalmasın, qanı yerdə batmasın. Sizdən çox xahiş edirəm, cənab prezidentimiz. Bizə köməkli eləyin. Əsl qatil tapılsın. İlkin qardaşımız həbsdən azad olunsun. Günahsız yatır həbsdə. Sizdən çox xahiş eləyirik. Şəhid anaları adından, şəhid balasının adından çox xahiş eləyirik. Biz bir 15 gün olar kənd cəhamatı, özümüz yığılıb səs toplamışıq. İlkin qardaşımızın günahsızlığına görə. İndi də bu məclisi belə toplamağımızda özümüz müraciət eləmişik bir-birimizə ki, ilkin qardaşımızın günahı yoxdur. Bəlkə prezidentimiz şəhid analarının, şəhid balasının,
səsini eşidə, səsinə səs verə, İlkin qardaşımızın azadlığa buraxılmasında bizə köməkliyi eləyə. Vəliyeva, Sevda Səməd qızı. Mən İlkin Süleymanovun bibisiyəm, bu qonşulayıq. Mən bu şəhidlərimizin qarşısında baş əyirəm, şəhid analarının qarşısında baş əyirəm. Biz onların sayəsində bugün ayaqdayıq. Biz onların qarşısında baş əyirik. Mən İlkin Süleymanovun 15 aydır nədən, heç nədən xəbəri olmadığı bir işdən nəyə görə 15 ay bu insan həbsdə yatmalıdır? 15 ay nə dediyəndir? 3 gündür, 5 gündür, 15 gündür, 15 ay. İlkin Süleymanov necə dura bilər bir gözəl insan? O insan qatil deyil. Biz onu öndərimiz Heydər Əliyev deyirdi ki, ədalətsiz ədaləti bərpa etmək olmaz. Budur mu bizim ədalətimiz? Budur mu bizim haqqımız? Mən ortada iki dənə körpə insan var. Günahsız. Körpə deməkdə günahsız. Biri 10 yaşlı Nərmin Quliyeva, biri İlkin Süleymanov, mələklər mələyi. Bir işdə bu 4 metrdir bu evlə o saxladığı deyilən bir yerdə. Məşğələ dərsi gedir, hər bir şey burada. Necə saxladı onu? Bu 47 gündə, 47 gündə bu İlkin Süleymanovun üstə qurulmuşdu. Mən prezidentimizdən, İlham Əliyevdən, vitse prezidentimiz Mehriban Əliyeva xanımdan xahiş edirəm. Biz 15 aydır haykırırıq, aksiyalara getdik, gəldik, heç bir nəticə əldə edə bilmədik. Daha özümüz dedektiv olub getmişik. Heç olmasa bizim bu analarımızın, şəhid analarımızın, şəhidlərimizin sözünü eşitsin, o şəhidləri dünyaya gətirən analarımızı eşitsin. İlkin Süleymanovu azadlığa buraxılmasını biz çox xahiş edirik. Çox-çox xahiş edirik. İlkin günahsızdır. İlkin günahsızdır. O ulu Tanrıdan, Allahdan diləyirik ki, İlkin azadlığa qovuşsun. İnşallah. Biz o yolu gözləyirik. Biz o günü gözləyirik. Qoca ata-anadır. Gündə ölüb dirilər. 80 yaşı, 85 yaşında onun atası o gün olmur ki, ağlamasın. Niyə ağlamalıdır bir günahsız bir insan? Xahiş edirik İlkini azadlığa buraxılmasını istəyirik. İlhamə Süleymanova, İlkin Süleymanovun bacısı. Mən də öncə bura bugün bizim yanımıza yığışan bütün anaların qarşısında baş əyirəm. Onların evladları bizim evladlarımızdır. Hamısına qurban olaq biz. Onlar vətən uğrunda şəhid olublar. Bizim bugün rahat yaşamağımız uğrunda şəhid olublar. Hamımızın qarşısında baş əyirəm. Və bacı kimi dəfələrlə müraciət eləmişik, yenə də müraciət edirəm ki, cənab prezidentimiz, hörmətli Mehriban xanım, sizdən dönə-dönə xahiş edirik. İlkin günahsız yerə ömrünün 15 ayını həbsxanada keçirib, İlkinin valideynləri də burada çürüyür günahsız yerə. Ev dərd çəkməkdən, bu bir ləkədir, bu bir şərəf məsələsidir. Bu 47 günlük planlı bir cinayətin günahsız bir insanın boynuna qoyulması hasan bir söhbət deyil. Çox ağır bir problemdir bu. Sizdən çox xahiş edirik. Siz bu işlə yaxından tanış olun. Və İlkinin günahsızlığı sübut olunsun ki, İlkin günahsızdır. Nə qədər qalmalıdır axı günahsız yerə bu qədər həbsxanada? Bir tək İlkindən söhbət getmir. Burada Nərmin də bizim evladımızdır. Onun valideynləri nə başa düşür, düşsünlər, necə anlayırlar, anlasınlar. Mən bir müəlliməyim. Bütün şagirdləri mən öz evlatlarım başa düşmüşəm həmişə. Bütün şagirdləri öz evlatlarımız kimi yanaşdığımız üçün onları sevmişik, onlara təsir vermişik, bacardığımızı eləmişik. Mən Nərmin öz evladımı hesab edirəm. Hər gün düşünürəm ki, bu uşağın başına nə gəldi? Hər kim gətirdisə Allah onun bəlasını versin. Bu cinayətin üstü açılsın, bir körpənin qanı batmasın. Tək ilkin problem, tək ilkin problemdir bizim üçün. Tək ilkinin müdafiəsinə qalxmırıq. Həmçinin bir körpə uşağın qanının batmasını istəmirəm. Mən bir müəllimə kimi istəmirəm bir körpənin qanı batsın. Onların valideynlərini ağladırlar. Bilmirəm, bəlkə da onlara belə sərf edir, belə düşünürlər. Amma günahsız körpənin bir mələkdir, bir körpənin nə günahı var idi? Onun kimdən düşmənçiliyi var idi? Bu uşağın həyatını, yaşamasını niyə əlindən aldılar? O qədər suallarımız var. Bu suallara mən daima fikrimdə cavab da tapa bilmirəm ki, bu uşağın başına nə gəldi. Yenə də deyirəm, artıq görün nə vəziyyətə qalmışıq ki, biz
Ah nalidirik. Ah nalidirik ilkine günahsız yere tutanlara da, Nermin'in qanını batıranlara da, Nermin'i günahsız yere məhv edənlere de ah nalidirik. Allah'tan istediğim odur ki, Nermin'i bugün hayattan məhrum edənler öz cezasını alsınlar. Amin. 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 İnşallah biz dövlətimizə inanırıq. Prezidentimizə inanırıq. İnanırıq ki, prezidentimiz anaların səsini eşidəcək. Ən azından şəhid anaların səsinə səs verəcək ki, bu şəhid evlatlar prezidentin yanında oldular. Prezidentimiz də onların yanında olsun. Onların sözünü eşitsinlər ki, eşitsin ki, bu ədalətli araşdırılma son versin. Ədalətli araşdırılma olsun. Və nəticəni, təbii ki, ədalətli araşdırılma olsa, ilkin təbii ki, azadlığa çıxacaqdır. Biz bundan əmin olduğumuz üçün danışırıq. Və xahiş edirik, dəfələrlə xahiş edirik ki, bir körpənin qanını batırmasınlar. Kimsə, kimlərsə bir oyun oynayıblar və öz paqonları üçün oynadıqları oyunu son versinlər. Prezident imkan verməsin bu oyunun davam olmasına və bir körpənin qanı batmasın. Mənim istədiyim budur. Tək qardaşımın azadlığa çıxmasını deyil, həm də bir körpənin qanının batılmasını istəmirəm.